İşdə mən daxil olaraq bütün işçilərə bu formada 2 bağlama elektrolit tərkibli dərman verilib. Bu arada bu dərmanın bir bağlamasının qiyməti 2 zlotdur. 2 bağlamasının qiyməti isə 12-24 zlotdur. Bu arada pulsuz verilib bu dərmanlar, onu da qeyd edeyim. Lakin qiymətin deməyimin səbəbi birazdan danışacağım bu məsələ ilə bağlı. Nə dərmanlardır bu? Bildiyiniz kimi soyuq dəyməsi olduğu kimi isti dəyməsi də var. Təbii ki, mən loru dildə deyirəm. Bunun bir elmi dildə olan xəstəliyin adı da var. İsti dəyməsi gün vurmasına çox bənzəyir. Çünki ikisinin də ortaq cəhəti istidən yaranmağıdır. İsti şəraitdə işləyən işçilərin də bu dərmanları içməyi məsləhətdir ki, özlərini pis hiss eləməsin. Ekranda da qeyd eləyəcəm. İsti dəyməsi nədir? Xəstəliyin adı nədir elmi dilində? Nəticələri, fəsadları necə olur? Qaydaq qiymətə. O boyda şirkət 300 işçisinə, hər birinə bu dərmanı verirsə, burada kiçik bir rəziyyatla belə başa düşə bilərik ki, əslində bir tərəfdən şirkət ziyana gedir, amma işçisin düşünərək, yəni isti hava ilə əlaqədar, belə deyim, öz cibindən bir qədər pul verərək bu dərmanları alıb işçilərinə verir ki, özlərini pis hiss eləməsinlər. Yəni, burada düşüncədən söhbət gedir. Şirkətin xərclədiyi bir neçə orada pul bir o qədər vacib deyil. Vacib olan şirkətin işçilərinin sağlamlığının fikirləşməsidir. Mən sonda da bir şey demək istəyirəm. Bu dərmanları gördüm, o yadıma düşdü. Adlarını çəkməyəcəm. Mən bəzi şirkətlərdə işləmişəm. Yenə deyirəm, adını çəkməyəcəm. Allahın filtrlənmiş suyun belə yığışdırmışdılar ki, nədir? Şirkət ziyana işləyir. Biz qənaət eləyək Allahın filtrlənmiş suyu. Əlacları olsa, şəbəkədən gələn suyu belə kəsərdilər. Yəni, o dərəcədə bu insanların, nə bilim, yəni söz tapa bilmirəm. Bir tərəfdə işçisini düşünən və isti ilə bağlı yarana biləcək hər hansısa bir problemin aradan qaldırmaq üçün şirkətin aldığı dərmanlar, digər tərəfdən isə qənaət adı ilə filtrli suyu yığışdıran bir şirkət. Arada çox fərq var. Bunu da istədim paylaşım ki, sizlərlə sizin də məlumatınız olsun.